Texnika elmləri doktoru, professor, Azərbaycanın əməkdar elm xadimi, Şöhrət ordenli prezident təqaüdçüsü Kamal Abdullayev vəfat edib. Mətbuat az xəbər verir ki, bu barədə Yeni Sabaha onun yaxınları məlumat verib. Kamal Abdullayev 89 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Kamal Mehmanoğlu Abdullayev 1936-cı ildə dekabrın 19-da Qusar rayonunun Əcəruq kəndində ziyalı ailəsində anadan olub. Atası Mehman Abdullazadə əks inqilabçı adı ilə 1937-ci ildə güllələnib və 1956-cı ildə isə bəraət alıb. Kamal Abdullayev Bakı Energetika Texnikumunu və Azərbaycan Neft və Kimya İnstitutunu bitirib.